Salam dəyərli izləyicilərim, bu da Fabelik nömrə 8 kataloğun hədiyyəsi. Əgər siz Fabelik şirkətində qeydiyyatda deyilsinizsə, pulsuz olaraq qeydiyyatdan keçin. 45 manat katalog qiymətini sifariş yerləşdirib cəmi 38 manat ödəməklə baxın bu gözəl dəbli çantanı və Samakiya dəstini hədiyə qazana biləcəksiniz. Bu da mənəm. Samakiya dəstini çox bəyənirəm. Özüm için aldım, istifadə elədim, bəyəndim. Və 38 manat çox da böyük məbləğ deyil. Siz cəmi 38 manat sifariş yerləşdirməklə, Fabelikdə pulsuz qeydiyyatdan keçməklə bu gözəl dəsti və baxın bu dəbli çantanı hədiyə qazana bilərsiniz. Çox da böyük ölçüdədir, qəşəng yay üçün çox sərfəlidir. Tələsin, Fabelikə gəlin, biznes qurum və bu hədiyələri siz də götürün. Təşəkkür, Fabelik.